Zalımın zülmü nə qədər olsa da mən tab edərəm. Etməsin zənn ki, bir zərrə yolumdan çəkiləm. Əkbər ağa Şeyxülislamov 1891-ci ildə doğulub. Peterburq Dəmir Yol Mühəndisləri İnstitutunda təhsil alıb. Azərbaycanda Hümmət Partiyasının rəhbərlərindən biri olub. Zaqafqaz Seyminə üzv seçilib. 27 yaşında Müstəqil Azərbaycanın Əkinçilik və Əmək Naziri vəzifəsinə təyin edilib. 1919-cu ilin yanvarından Paris Sülh Konfransında Azərbaycan nümayəndə heyətinin üzvü kimi fəaliyyət göstərib. 1920-ci ildən mühacirətdə qalmağa məcbur olub. 1927-32-ci illərdə Azərbaycan Milli Mərkəzinin üzvü olub. Qafqazın İstiqlal Komitəsində Milli Mərkəzi təmsil edib. Ömrünün sonuna qədər Azərbaycanın dövlət müstəqilliyinin bərpası uğrunda mübarizə aparıb.